Yani bir de yazıyoruz canlı ha. Baktım o gösterilere oyuna baktım. Çok moraklı komandadı. Yani derdim ki hele böyle rakibimle karşılaşmamışlar. Mesela için Celtic bilirdi ki bir oyun üslubunda oynuyor. Mesela için Zalgiris'i götürebilirdi bir üslubunda oynuyor ama yani göz biraz karışık oynuyor. Herden görsen cinahtan ötürmelere üstünü verirler. Herden görsen dribbling, herden görsen ara pası. Yani bu komandada her şey böyle cemlenir. Yaxşı ve maraqlı komandadır. Bizi çetin ve ağır sefer oyunu gözlüyor. Yani çok işlemeli bu oyunda, çok güç sərf eləməli ki bu oyuncuların karşısı olmak. Xüsusilə də hücum xətti çok güçlüdür. Hələ mən izlədiyim oyunda əsas hücumçuları oynamırdı, bombardirləri. Ona göre de yani insan sefer gözlemir bizi. Çok ağır. Bütün xətti güclü olsa da müdafiədə yeteri kadar boşluklar var Qarabağda. Çünkü hem çok gol vurur, hem çok gol bırakan komandadır. Bu gol vurmağını da demem. Hem ki, bir şey deyə bilmərəm. Böyle ben daha çok hücumçulara fikir verirdim. Yani hücum potensiyalları güçlü bir komandanın. Ve Celtic'den deyirdim ki daha rəngarəngdir. Demirəm güçlü ama yani daha rəngarəngdir de. Yani her cür görsən ki üslublardan istifadə edirlər cürbəcür. Standartlara da çok təhlükəlidirlər. O əlavə bizə problem yaradacak. Ona göre inşallah çalışıb var gücümüzdən birinci dəqiqədən 90 dəqiqədən mübarizə aparmaq lazımdır. Elə rəqibdir ki deyim 80 dəqiqəcə məsəl üçün hesab səni qane edirsə 80 dəqiqədən sonra çox şey yani dəyişə bilər bir anda. Yani iki top vura bilər üstə. Yani bir anlıqla bunları boşalmaq lazımdır. Məsələn Celtic komandası 1-0-dan sonra hamı düşünür ki normal hesabda yani 0-0 da olsaydı burada Qarabağ gol vurmalıydı 1-0 olsa da. Hani belə deyək o 1-0 hesabı bizə Allahdır belə deyək. Nə düşünürsən yani İsveçdəki hansı hesab bizi demirəm indi proqnozu da yani hansı hesab var belə deyək Bakıya daha qayıtmağı düşünürsən. Belə ümidlər qayıda bilər. Təbii ki yani səfərə gedirik istəyirik ki məğlub olmayaq ama yani asan da olmayacak. Biz de istedik yani ilk oyundan sonra sərfəli nəticə olsun. Ama en əsas odur ki, kitab fərqinə uzun olmaqdır. Ben böyle fikirləşirəm. En əsas odur ki, kitab fərqinə uzun olmaqdır. Böyle oyunlarda oyunun oyuna fərq olur. Rəqibdən rəqibə de fərq var. Yani bilirik ki, rəqib çok uzuma atılacak. Bütün ümidləri yani bu oyuna koyurlar ki, Avrolikta grupta oynasınlar. 2 ildə Avrolikta oynayırlar. Hatta səhv eləmirəmsə, 1 ildə gruptan evet, çıxırlar. Ona görə de yani Yaşın son sorun kupondan bağlı olacak. Kupon böyle deyir, biz kupon mertini getirir. Yani elə bir müzakir eləməyə ehtiyac yoxdur. Ama demək olar mı kupon Gelaşvili'nin o şeyi təşkil edir? Məsələn, Gelaşvili geldi, özünü doğrudan verir. Hətta məhkumda yazılar bir ay vaxt verilir kupona özünü göstermek için. Yani o məhkumda o yazını izləməmişim. Ama ümumiyyətcə, yani söhbət kupondan gedilir. Hər bir oyuncumuzdan gedir. Her bir təzə gələn oyuncudan gedir. Yəni biraz bizdə tələsir, çox tələsir. Yəni yaxşı potensial deyə bilərəm. Bədəvidə potensial görmüşdünüz. Mən səhv eləmirəmsə gülürdülər onun transfer eləyəndə. Mənim yadımda da söhbət. Sən gülmürsənsə amma gülənlər olub mənim yadımdadır. Ronaldo bəs. Mən yanımda Ronaldo bu stadionda birinci oyunu yadımdadır. Gülürdülər ona. Biz özümüz də gülürdük. Amma yəni biraz tələsməmək lazımdır. Bu indi bir 3 ay keçər, 4 ay keçər. Əgər yəni istənilənini verməsə onda hə demək olar ki uğursuz transferdir. Yəni onsuz da transfer elə şeydir ki xüsusilə də hücumçu transfer elədir ki bir çox klublarda bu baxırsan ki istənilən effekti vermir. Çətin pozit mövqedir. Yaxşılar gəlmir, yəni lap yaxşılar. Bu gün də Qarabağ hamı tələb eləyir ki çox səviyyəli oyunçular gətsin. O da gəlmirlər. Yəni bizə biraz çətindir. Əlbəttə ki mən bilirəm ki Qurban da istəyir ki yaxşı hücumçu olsun heyətində. Heyətində 3 Ronaldo kimi oyunçu olsun ama çox çətindir bu tip oyuncuları tapmaq, tapandan sonra da rahatsız alıb gətirmək. Klubu əlavə pul istəyir, bir də görsən heç pula maraqları yoxdur, heç baxmaq istəmirlər. Yəni ona görə biraz tələsməyə vaxt verək. Yadında da hətta Muharrəmdən də çox narazılıqlar olurdu. Hətta onun bir ara komanda getmək şey vardı, amma sonra potensialı birdən bir açıldı. Ümid edirəm ki, yəni inşallah bu yeni transferlərdə komandamıza istənilən xeyrə verəcək Allah köməyini. Yəni çox qarma qarışıqlıqdır. Yəni bu dəqiqə açıqlıq vermək böyük məsuliyyət istəyir ki, yəni bu dəqiqə düzgün açıqlama verəsən. Bilirəm ki, bir tərəfdə insan ölümü, jurnalist ölümü, o bir tərəfdə yəni illərlə çin-çinə oynadığımız futbolçu. Sadəcə olaraq yəni mən onu deyə bilərəm ki, mən Cavidi 10 ildir tanıyıram. Həqiqətən də yəni bu dəqiqə mən onu müdafiə eləmək üçün demirəm. Mən o insanı nə bir insanla konflikt edən görmüşəm, nə bir insanla sözü çəp gəlsin. Çox mehriban. Yəni kimisə də görərdin ki, xətrinə dəysədi, dərhal gəlib barışardı, könül alıb. Belə bir insan kimi tanıyırıq da biz onu. Və ona görə də onun məhz yəni istəməsi ki, belə bir hadisə baş versin, mən inanmıram da onun belə fikri olub, niyyəti olub. Amma yəni Rasimə də Allahdan rəhmət diləyirəm, yəni ailəsinə səbir diləyirəm. Yəni çox ağır bir hadisədir. Yəni
ailə övlad itirib də. Yəni bu çox ağır bir hadisədir. Amma yəni mən şəxsən fikrim odur ki, yəni Cavid istəməzdi yəni belə bir şey olsun və ya kimisə üstünə göndərən bir insan kimi mən tanımıram da onu. Bəlkə başqa bir adam olsaydı deyərdim, amma Cavidi məhz Cavidi elə tanımıram mən.